4. fəsil. İmkan olduqda itaətin artırılması haqqında. Ey oğul, bil ki, Allah varlılar və seçilmiş bəndələri üçün daha iki dini vəzifə təyin etmişdir. Bunlardan biri həc, digər isə zəkatdır. Buyurmuşdur ki, kimin imkanı varsa onun evini ziyarət etsin, yoxdursa etməsin. Görmürsəmi, bu dünyada da şah sarayının qapıları yalnız dövlətli adamların üzünə açıq olur. Həccin şərti səfərə çıxmaqdır, yoxsullara səfərə çıxmaq əmr etmək isə nadanlıq olar. Çünki imkansız səfərə çıxmaq təhlükəlidir. Lakin imkanın olduqda səfərə çıxmasan, dünyanın keyf və ləzzəti natamam qalar. Dünyanın tam və keyf və ləzzəti ondadır ki, görmədiyin şeyləri görəsən, yemədiyin şeyləri yeyəsən, əntiqə və nadir şeylər alasan. Səfərə çıxmadan belə şeyləri əldə etmək mümkün deyildir. Səfərə çıxmış adamlar dünya görmüş, təcrübəli, ağıllı və xoşbəxt hesab edilərlər. Çünki onlar eşidilməmiş sözlər eşitmiş, görülməmiş şeylər görmüş olurlar. Yaxşı deyiblər, eşitmək ara, görmək ara. Heç kəs dünya görmüş adamları görməmişlərə bərabər tutmaz. Ona görə deyiblər ki, dünya görmüşləri ağıllı insan, dünya görməmişlə tutmamış yeksan. Deməli, dövlətlilərə səfəri ona görə vacib buyurublar ki, onun verdiyi nemətin qədrini bilsinlər. Bu neyməti ağız ləzzəti ilə yeyib Allahın əmrini yerinə yetirsinlər və onun evini ziyarətə geçsinlər. Lakin bunu yoxsul, imkansız və əliboş adamlara buyurmayıbdır. Bu barədə mən də aşağıdakı iki beytdə demişəm. Yar məni çağırmayıb, yer vermirsə eyvanda, yoxsulsan gəlmə deyib, xar edirsə hər yanda. Onda taksir görməyin, bax o böyük Allah da öz evinə çağırmır insan yoxsul olanda. Yoxsul həccə getsə, özünü təhlükəyə salmış olar. Dövlətlilərə aid işlərə baş qoşan, yoxsul sağlam adama aid işlərlə məşğul olan xəstəyə bənzər. Və onun vəziyyəti biri dövlətli, o biri yoxsul olan o iki hacının əhvalatına oxşar. Əhvalat. Bir dəfə Buxara əmri həccə getmək qərarına gəlir. O çox varlı idi. Kərvan içərisində ondan dövlətlisi yox idi. Yüzdən yuxarı yüklü dəvəsi olan bu əmir, bəzəkli kəcavədə oturub səhrada yırğalana-yırğalana, xumarlana-xumarlana yol gedirdi. Ona nə lazım idisə, hər şey var idi. Onunla birlikdə, dövlətlilərlə bərabər yoxsullar dəstəsində həccə gedirdi. Onlar Ərafata çatdıqda ayaq yalın, baş açıq, aç susuz, ayaqları qabar çalmış bir dərviş əmri, o təmtəraqla gördükdə üzünü ona çevirib deyir, Qiyamət günü səninlə mənim mükafatım eyni olacaqdır. Amma sən görünən az neymət içərisində gedirsən, mən isə əzab və əziyyət içərisində. Buxara əmri deyir, Allah eləməsin, mənimlə sənin mükafatımız eyni olsun. Əgər mən bilsəydim, səninlə mənim mükafatımız hər ikisi eyni olacaq, heç səhraya qədəm basmazdım. Dərviş soruşur, nə üçün? Əmir deyir, ona görə ki, mən Allah buyruğu ilə gəlmişəm, sən isə onun əmrinə müxalif hərəkət edibsən. Məni çağırıblar, mən qonağam, sən isə tüfeyli. Çağırılmış qonaq ilə çağırılmamışın hörməti eyni ola bilərmi? Haqq təala dövlətləri çağırmış, yoxsullara isə belə demişdir. Özünüzü öz əlinizlə təhlükəyə salmayın. Sən Allahın əmri olmadan yoxsul, ac yalava çaldı çöl biyabana çıxaraq özünü təhlükəyə qucağına atıbsan, Allahın buyruğuna əməl etməmsən. Nəyə əsasən sən əmrə baxanlarla bərabərlik edə bilərsən? Kimin imkanı olub həccə gedirsə, o Allahın da tapşırığını yerinə yetirmiş olur. Onun da nəzri qəbul, duası müstəcib olur. Ey oğul, əgər sənin də həccə getmək imkanı olsa, xəsislik etmə. Həccə getmək üçün 5 şərt lazımdır. Qüvvət, neymət, vaxt, hörmət və əminamanlıq. Əgər bunlar sənə nəsib olsa, tam istifadə etməyə çalış. Bilməlisən ki, həcc yalnız kifayət qədər var dövlət olan zaman məsləhətdir. Onu gələn ilə təxirə salmağın günahı yoxdur. Lakin zəkat o, taətdəndir. İmkan olan yerdə onu təxirə salmaq olmaz. Onu verməmək üzürlü sayıla bilməz. Allah zəkat verənləri özünə yaxın hesab etmişdir. Başqalarına zəkat verən adam rəiyyət arasındakı şah kimidir. O, ruzi verən olar, başqaları ruzi yeyən. Haqq təala belə lazım bilmişdir ki, bəziləri yoxsul olsun, bəziləri varlı. Əlbəttə, o istəsəydi, hamını varlı edə bilərdi. Lakin ona görə iki təbəqə etdi ki, bəndələrinin şərəf və mövqeyləri aydın olsun. Yuxarılar aşağılardan fərqlənsin. Şah da öz xidmətçilərindən birini güclü və ruzi verən etsə və bu xidmətçi başqasına ruzi verə bildiyi halda özü yeyib başqasına verməsə, şahın qəzəbindən arxayın ola bilməz. Zəkata gəldikdə isə demək lazımdır ki, onu ildə bir dəfə vermək məcburidir. Sədəqə məcburi olmasa da, lakin ali cənablıq və insanpərvərlikdir.
Bazardan qədər ver və xəstlik etmə. Çünki sədəqə verənlər həmişə Allahın himayəsi altında əmin-amanlıqda olarlar. Allahın himayəsini isə həmişə qənimət hesab etmək lazımdır. Amandır oğlum, ürəyində zəkat və həc haqqında şək və şübhələrə yol vermə. Onları boş şey hesab edib, demə ki, qaçmaq, lüt olmaq. Dırnağı tutmayıb səç vurdurmamaq nəyə lazımdır? Hər 20 dinardan nə üçün yarım dinar verim? Zəkat nə üçündür? Qoyun və dəvədən də zəkat olarmı? Qoyunu nə üçün qurban kəsirlər? Belə hikmətlərdə ürəyini təmiz saxla. Elə cümanı etmə ki, sən bilmədiyin şeydə xeyir ola bilməz. Onun xeyrini biz bilməyə də bilərik. Sən Allahın buyruqlarını yerinə yetir. Niyə belə olur, nə üçün belə edirlərlə, işin olmasın. Elə ki, bu əmirləri yerinə yetirdin, ondan sonra bilməlisən ki, ata-anaya hörmət də o böyük Allahın əmirlərindəndir.